Şu əməliyyatı bütün digər 44 gün ərzində apardığımız hərbi əməliyyatlar hərbçilərimizin şücaəti bir qəhrəmanlıq dastanıdır. 44 gün ərzində döyüş meydanında düşməni məğlub edərək, şəhər və kəndlərimizi azad edərək Azərbaycan əskər və zabiti əsl qəhrəmanlıq göstərmişdir. Hər gün biz irəli gedirdik. Bir gün belə geriyə addım atmamışdıq. Düşmən ordusu Azərbaycan ordusunun silahlı qüvvələrinin peşəkarlığını, fədakarlığını görərək daha da böyük təşvişə düşürdü. Və onların özlərinin etirafına görə 44 günlük müharibə zamanı Ermənistan ordusunda 12 min fərari olmuşdur. Azərbaycan silahlı qüvvələrinin bir dənə də olsun hərbçisi döyüş meydanını tərk etməmişdir. Bu, Azərbaycan xalqının əyilməz ruhunu və yüksək mənəvi keyfiyyətlərini bir daha bütün dünyaya nümayiş etdirdi. Şuşa əməliyyatı təbii ki, 44 günlük vətən müharibəsi dövründə xüsusi yerə malikdir. Çünki çox çətin coğrafi vəziyyətdə yerləşən alınmaz qala sayılan Şuşanı yüngül silahlarla bir çox hallarda əlbəyaha döyüşlər nəticəsində azad etmək böyük güc, peşəkarlıq və fədakarlıq tələb edirdi. Azərbaycan evladları bunu göstərmişlər.